Salam, hər vaxtınız xeyir. Bu gün Biləcərdə növbəti bir gözəl həyət evimiz satışa çıxıb. Tam təmirli, gir yaşa, 6 qarajlı, 3 otaqlı, 120 kvadratdan ibarətli bir həyət evimizdir. Ümumi 2 saat 20 kvadratın içində inşa olunub. Ev Məmmədoğullar servizinin arxasında yerləşir. Qapıya qədər asfaltdır. Çox gözəl bir tərtəmiz yerdə yerləşir. Buyurun, bura həyətə sərbəst bir 3 dənə maşın daxil ola bilir. Plus ki, Navoiddə qarajdır. Avtomatik qaraja qapı quraşdırılıb. Buyurun, baxın. O biri otaqlar bu vəziyyətdədir. Padmayakdır. Gördüyünüz kimi də orta monolit betondur. Buradan da belə çəkim ətraflı. Qaraja sərbəst 2 dənə maşın. Lüboy maşın girə bilir. Çox gözəl, tam təmirli, səliqəli bir həyət evimizdir. Keçən yuxarı, burada da yerdə. Çöldə. Evdə belə giriş var buradan, çöldən. Əl qapısıdır. Gördüyünüz kimi buyurun baxın, monolit betondur. Ev şəxsi özü üçün inşa eləyiblər. Şəxsi özü üçün inşa eləyib, panorama pəncərələr qoyulub. Gördüyünüz kimi bahalı materialdan istifadə olunub. Şəxsi həyət evidir. Özü üçün inşa elətdiriblər. Evə daxil olan kimi evə daxil olan kimi belə oldu. Buyurun baxın. İsti poldur. Bura qonaq otağıdır. Bu evin qiyməti start qiymət 128 min manat. Təbii ki də real olacaq, yenə də o endirim olunacaq. Gördüyünüz kimi qonaq otaqdan belə balkona çıxış var. Gördüyünüz kimi panorama pəncərələr quraşdırılıb. Keçən otaqlarına da tanış olaq. Bura sanitar qovşağıdır. Gördüyünüz kimi geniş, çox 10 kvadrat sanitar qovşağıdır. Tam təmirli, ideal vəziyyətdədir. Burada yataq otağı. Birinci yataq otağı. Evin start qiyməti 128 min manat. 120 kvadratlıq, 3 otaqlı. Bu boyda kvadratda 3 otaq. Hələ mən özüm redk-redk görmüşəm. Çox genişdir. Həm də ideal təmir olunub, təzə təmirdən çıxıb. Burada mətbəxdir. Buyurun baxın. Mətbəxin gözəlliyinə baxın. 20 kvadratdan yuxarı mətbəxdir. Panorama şüşə. Pəncərələr. Buradan da belə istədim açdım, çıxdım həyətə. Çox gözəl bir yerdə yerləşir. Alanı ilə sualınız olsa, buyurun zəng vurun, ətraflı məlumat verək. 120 kvadratlıq 6 qaraj, orta monolit beton, şəxsi bir həyət evimiz. Gördüyünüz əşyalar qalmaq şərti ilə evin qiyməti 128 min manat. Tam təmirli. Məmmədoğullar servizinin arxasında qapıya qədər asfaltlı. Marşrut 50 metr məsafədə keçir. Evin hündürlüyü də 3 metr 40 santidir. Bu qədər. Buyurun, sağ olun.